maraqlı zamanada yaşayırıq və digital dünyada oradan da dəyişir bizim gözümüzün qabağında. Mən şadam ki, onlardan biz də qismən faydalana bilirik. Hər halda Konkursi TV məhz bunun hesabına yaranıb. Əks təqdirdə Azərbaycanda belə bir TV yaratmaq mümkün olmazdı. Bizə nə frekvens verməyəcəkdilər və s. Hər şey bağlanır, qapanır. Amma deyirlər ki, qapı bağlananda başqa bir qapı açılır.